2014-cü il Nobel Sülh Mükafatı uşaq və gənclərin əzilməsinə qarşı və bütün uşaqların təhsil alması uğrunda apardıqları mübarizəyə görə uşaq hüquqları müdafiəçisi Hindistanlı Kailash Satyarthi və Pakistanlı Malala Yusufzaya verilib. Bu ilin Nobel mükafatçıları içərisində ən çox diqqət çəkən 17 yaşlı Malala qız uşaqlarının təhsil alması üçün apardığı mübarizəyə görə 2011-ci ildə Pakistan hökuməti tərəfindən Milli Sülh Mükafatına layiq görülüb. Malala hələ 12 yaşında olarkən Talibanın nəzarət etdiyi bölgədə törətdiyi vəhşiliklər barədə BBC üçün hazırladığı blog yazıları ilə məşhurlaşmışdı. Apardığı təbliğata görə Taliban onun adını ölüm siyahısına daxil edib. 2 il öncə isə məktəblərlə dolu avtobusu saxlayaraq yeniyetməni silahla başından və boynundan yaralamışlar. Xəstəxanada onu ziyarət edən Pakistanın baş naziri Raja Pərvəz Əşrəf jurnalistlərə verdiyi açıqlamada 15 yaşlı qızcığaza edilmiş hücumun bəşəriyyətə qarşı cinayət olduğunu ifadə etmişdi. Bu hücum Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama və digər qərb ölkələrinin liderləri tərəfindən də pislənilmişdi. Sağlamlığına qovuşan Yusufzai, CNN International'a verdiği müsahibədə Talibanın təhdidlərindən qorxmadığını dilə gətirərək, onlar ancaq mənim cismimi güllələyə bilərlər, xəyallarımı isə əsla. Tutduğum yoldan dönməyəcəyəm, heç vaxt kölə olmayacağam. Əvvəllər insanlara kömək etmək üçün həkim və ya siyasətçi olmağı düşünürdüm. Ancaq indi baş nazir olub, daha çox insana kömək etməyi düşünürəm. Arzuma çatacağım təqdirdə büdcədən təhsilə daha çox vəsait ayıracağam. Bəli, əgər dünyada sülhü təmin etmək istəyiriksə, onda kitab oxumalı və elmimizi artırmalıyıq. Həqiqətən inanıram ki, təhsilin, elmin köməyi ilə planetdə sülh və rifah təmin oluna bilər və öz elmimlə silahlanmağa qərar verdim deyən 17 yaşlı Malala Yusufzai Nobel sülh mükafatına layiq görüldü. Xatirə Cabbarzadə, Fərid Həşimov, Hüseyin Bayramov, Elm TV.